Değerli tamaşaçılarımız, böyle her birinizi bu saatte salamlayıram, size hoş istirahatler dilerim. Öyle qonaqlarımızı da size təqdim etmək istəyərdim. Müğənnimiz Sevda Əli qızın mahnısıyla başladıq efirimizə. Bir daha salamlayıram size, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Bütün bizə baxan tamaşaçıları salamlayıram. Sizi salamlayıram. Çok sağ olun. Akşamınız həmişə kimi xeyirli olsun. Amin, amin. Ve Aşıq Mübariz burada bizim qonağımızdır. Mübariz Bey, hoş geldiniz. Çok sağ olun Kemal Hanım. Hoş yüzünüzə gələk həmişə. Çok sağ olun. Sevda Hanım'la bir yerde olmamız daha sürpriz oldu. Yaxşı oldu. Bəli, bəli. Çoxdan da bir yerde gelişdə olmadı. Bizə baxan gözləriniz ağrımasın, əziz tamaşaçılar. Bizə baxın ki, kanalı dəyişməyin ki, burada gözəl ifalar olacaq inşallah. Amin. Əslində, biz necə... Bəzən qonaqlarımız olur ki, soruşurlar əvvəldən ki, kim olacaq qonaq? Hətta belə bir qonağımız da olub ki, bilərək ki, kimsə olacaq, gəlməyib. Deyib ki, ay yox, uşaqdır, mən artıq özümə görə öz çəkim var, öz adım var. O gəncdir, mən onunla bir yerdə efirə çıxmağım düzgün deyil. Amma düşünmürsünüz ki, bunun başqa bir tərəfi də var ki, bu gənclərə də dəstək olmalıydı. Bu gənclər də nədənsə, hardansa başlamalıydı. Vaxtında biz də gənc olmuşuz, bizə də dəstək olan olub. Lazım deyil. Bunu bilmək lazımdır, bizə də dəstək olan. Adınız var, bəli, çox gözəl fəxriniz var. Amma bunu da nə vaxtda, ha vaxtdansa necəsə başlamışsınız da. Təbii ki, biz elə əvvəldən belə olmamış ki. 7 oğul kinosunda deyirik, bala deyir, uşaq olmasan bilməmsən, göt silahı, geçmiş tərəfə. İndi hamı yavaş-yavaş başlayıb, püxtələşir və təbii ki, dəstək də lazımdır. Bir tərəfdən də dəstək, yaxşı səsi olan, yaxşı sənətə, yəni dəqiq sənətə yələnirlərsə, ona dəstək olmaq olar. Amma o yalandan belənçinə. Oxumağı bilmir nədir, hələ ancaq reklam eləmək istəyir sözünü, ona mən dəstək olmaram heç vaxt. Hətta. Çünki doğrudan da mən özümdə də belə bir kompleks yaranıb ki, qonaqlarımız gələndə birinci gözlərim, hərəsinin üzünə baxıram ki, görəm bir-birinlə necə bir təmasda olacaqlar. Yəni, hər dəfə bunu deyirəm və qeyd edirəm ki, Niyamətli müəllimə həmişə deyirəm ki, çox böyük ürəyi var ki, yəni, elə bir efirimiz olub ki, inandırım sizi, yəni, heç tanınmamış bir müğənni gəlib yanına, çox gənc bir oğlan, heç ürək, yəni, mən onu ilk dəfə gördüm, belə deyim də, amma deyib, qoy yanımda eləmişsin, mən ona dəstək olum. Hətta elə efirdə deyib ki, mahnılarımı belə, ay bala, ifa edə bilərsin, icaz edirəm. O xəsiyyətinə Əsas insanlar nəyə önəm verirlər? Xəsiyyətə, qabiliyyətə. Onun hamısı var. O kişiyə nə yaraşırsa, hamısı o kişidə var. Allah ona dəyməsin. Bizə baxıza buradan salam göndərəm. Mən də çox istəyirəm. Mən də çox istəyirəm o insanı. Yaxşı, Sevda xanım, bax, yeni yazdıran mahnılarınız olurmu? Məsələn, bax, çox bunu şahidi oluruq ki, artıq yaşa dolan bir xanımlarımız, elə kişilərimiz də deyəcək, burası xanımlarımız Yox. Pasportumuz gedə bilər, amma ki, belə özümüz necə varıq, elə də qalmışıq, narahat olun. Təbii ki, yox. Başqa fikri söyləyirəm ki, artıq onlar yaşa dolduqca köhnə mahnılar, məsələn, 20 yaşında, 25 yaşında oxuduğu yazılar var ki, o mahnılarla çıxıb ifa edirlər. Yəni, bu tamaşaçını sizcə yormurmu? Yəni, özlərində işləmirlər, yeni bir şey yazmırlar, yeni bir səslə yazmırlar. Axı, o səslə bu səs indi fərqlidir. Yox, yeni mahnılar da lazımdır. Sadəcə o köhnədən oxuduğu mahnıları təzəliyib oxumaq olar. Yeni aranjmanla. Məsələn ki, mənim o qədər silsilə mahnılarım var ki, inanın ki, mən onları bəlkə də efirə çıxartmamışam. Allah rəhmət eləsin, Nailə Mirməmmədlinin nə qədər mahnısı var məndə. Sadəcə onlara, Hikmət Mirməmmədlinin, Nailənin, sadəcə onlara, onlar köhnə aranjmanla olduğuna görə mən onları istəmirəm oxuyayım ki, siz demiş ki, həm o vaxtki səsdir. Mən inanmıram ki, mənim o vaxtla bu vaxtki səsim bir nəsə bir dəyişiklik olsun. Yəni, özümü bir az təhirləmək kimi olmaz. Yox, tembrdə o möblə, o yoğunluq var da, məsələn, səs. Bəli, bəli. Amma mən məsəl üçün istəyərdim ki, o mahnıları yenidən təzəliyim, yeni aranjmanla təkrar oxuyum. İndiki vaxtımda, indiki səsimlə. Təbii ki, adam var ki, indi ad çəkməyəcəm. Nə bilim, 1800 neçənci ildə oxuduğu... Bəli, mən fikrim də buydu. Oxuduğu mahnıları çıxır, ansamblından, o tarla, zadla oxuyur. Orada heç tar aləti yoxdur, heç nə yoxdur. Oxuyur onu, hələ belə, hələ belə, elə də lazım. Harada biraz gülünc alınır, harada biraz gülünc olur, haradasa qeyri səmimlilik olur, yox? Olmaz elə, cəmat başa düşürək, yəni biri başa düşməz, ikisi başa düşməz.
var axı, onu dinləyirlər, anlayış var musiqidən. Bilin artıq ki, burada... tamaşaçı da o biri, yəni belə saf tamaşaçılar deyil. İndi hər şey çox gözəl başa düşülür. Bu texnologiyalarımız inkişaf etdirdiyi bir zamanda. Məsəl üçün, musiqi ayrı gedir. İndiki zamanın musiqisi səsi deyil. Siz deyən düzdür. Bak, indi yaşad olan bir insandır. Laf gənc vaxtının musiqisini oxuduğunu koyur oraya. Zəngilə bırak. Mübariz Bey, sizden bir ifade geldik. Gelsin, elə təzə mahnını oxuyaq sizin verin. Aha, işte. Təzə mahnı. Xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sədərək Ticaret Mərkəzinin 2 mərtəbəli elit binasının əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzzin, həzzini yaşa. Florence Tibb Mərkəzinin baş həkimi doktor ginekoloq Arzu Məhərəmova bütün şəhid ailələrinə təmənnasız xidmət göstərir. Bölgələrdən gələn pasiyentlərə androloq müayinəsi də təmənnasızdır. Əlavə olaraq, bölgələrdən gələn pasiyentlərin otel xərcləri də Florence Tibb Mərkəzi tərəfindən ödənilir. Əlaqə nömrəsi 055-866-8444. Verişimizin daha bir sponsoru Dr. Seyfəddin Klinikasıdır.
Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfəddin klinikasına həval edə bilərsiniz. Migren, zob, mastopatik düyünlər, qurt xəstəlikləri, artıq çəkik, qəbzlik, köp, revmatizm, oynaq ağrıları kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfəddin klinikasındadır. Dr. Seyfəddin klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfəddin klinikası hər zaman sizin qayğınızına qalır. Sizə Globus xaricdə təhsil şirkətindən danışmaq istəyirəm. Valideynlərə tövsiyə edirəm ki, diqqətlə qulaq asınlar. Çünki övladlarınızın təhsili üçün düşündüyünüz, xəyalını qurduğunuz bütün imkanlar məhz Globus xaricdə təhsil mərkəzində var. Globus xaricdə təhsil mərkəzi 2016-cı ildən bugünə qədər yüzlərlə abituriyentin tələbə olmaq arzusunu həyata keçirib. Qəbul imtihanlarında uğursuz nəticə əldə etmiş tələbələr heç də üzülməsinlər. Globus xaricdə təhsil mərkəzinə müraciət etsinlər və dünyanın ən məşhur ölkələrində, Türkiyədə, Polşada, Gürcüstanda, Ukraynada, Rusiyada həm dövlət, həm də özəl universitetlərində təhsil almaq imkanı qazanacaqlar. İllik təhsil haqqı 400 min manat arası dəyişir, alınan diplomlar ölkəmizdə tanınır. Bundan başqa tələbə qəbul olunduğu zaman gedəcəyi ölkədə də elə Globus xarici təhsil şirkəti olaraq onlara köməklik göstərir. Bu şirkət təkcə paytaxtımızda deyil, bölgələrdə də fəaliyyət göstərir və heç bir xidmət haqqı tələb olunmadan sənədlərlə birlikdə Globus xaricdə təhsil şirkətinin ofisinə yaxınlaşaraq qeydiyyatdan da keçə bilərsiniz. Tək bir attestatla arzularınızı gerçəkləşdirə bilərsiniz. Hörmətli abituriyentlər, Globus xaricdə təhsil mərkəzi sizin yolunuzu gözləyir. Azərbaycanın Cənub Mirvarisi Masallıda isti su sanatoriyası müştərilərini qarşılamaqdadır. Buz bulaqlar susuzluğunuzu yatıracaq. Təbii və müalicəvi isti su qaynaqları canınıza məlhəm, min bir dərdinizə çarə olacaq. Özünüzü təbiətin bu füsunkar gözəlliyinə tamarzı qoymayın. Hündür dağ zirvələri, əsrarəngiz təbiəti, yaşıl meşələri, yamacları sizin istirahətinizi unudulmaz edəcək. İsti su sanatoriyasında qonaqların qarşılanması və yerləşdirilməsi üçün bütün xidmətlərdən istifadə edə bilərsiniz. Necə deyərlər, cənnəti görmək istəyən Azərbaycana, Masallıya gəlsin. Ünvan, Masallı rayonu İsti su sanatoriyası və əlaqə nömrəsi 050-411-88-99, 050-359-30-83.
Mənadaşan görürsünüz Kemal xanım, elə bir ki, bir 20 yaşında xanım oxuyur. Ama necə də gözəl o yaşayaraq bu sözləri özü təbəssümlə, bəli, həvəslə. Mən Sevdə xanımın mahnılarını vəbşələ çoxdandan xoşlayıram. Çox sağ olun. Çox sevirəm, var, xoşuma gəlir. Həm də Sevdə xanımı hər görəndə rəhmətlik Səməd Səmədov yadıma düşür. Çünki onlarla verilişlərdə çox olmuşam. İnanın ki, hər görəndə elə bilirəm ki, rəhmətlik Allah qəbrini nurla doldursun. Elə bilirəm ki, bu saat qapıdan gələcək səhər. Yəni o da bu vaxt gələcək. Ölümünə heç inanmaq olmaz. Allah rəhmət eləsin. İndi yəni verilişimizi bəli. Yaxşı, bax mahnılardan danışdıq. Mübariz bəy deyir ki, çox xoşdur səni görmək. Bəlkə də mahnım var mənim. Bax, Sevda xanımdan soruşmaq istədim ki, Sevda xanım, bəs sizin özünüzün bax öz repertuarınızda ən çox sevdiyiniz mahnı hansıdır? Ən çox sevdiyim mahnı mən ümumiyyətlə bütün oxuduğum mahnıları sevirəm. Sevə-sevə oxuyuram. Çünki mən o mahnını oxumadan öncə ən birinci mən onun sözlərinə fikir verirəm. O sözlər mənə yaxındırsa, mən onu yəni beynimdə, yəni hər sözü mən sevmirəm də, hər sözü mahnı oxuya bilmərəm. Təbii ki, sonra da musiqisi də orada önəmli olmalıdır. Bütün mahnılarımı sevirəm. Amma bir mahnım var. İstərilə bir olar da. Hə, biri olmalıdı da. Hə, istərilə mahnım var mənim. Yəni əvvəllər çox onu ifa eləmişəm, amma belə lentə yazdırmamışam. Vasif Adı Gözəlovun xoşum gəlir. Xoşum. Bu dünyada bil ki gülüm, təkcə səndən xoşum gəlir. O mahnını çox sevirəm mən. İnşallah indi qismət olar. İndiki zamanda, indiki səsindən o mahnını yazdırmaq fikrim var. İnşallah. Mübariz bəy, bax, bayaqlar çox gözəl bir mahnı səsləndi, toyla bağlı. Elə, hətta bitirəndə də belə reklama çıxsaq, biz burada bir söhbət elədik. Hələ iki dənə də gözəl bir mahnım var, Kemal xanım. Aha. Amma hələ gedib yazdırmamışam. Hamısını üzə çıxartma bir də. Gedib yazdırmamışam hələ. Bir balaca ona zümzüm eləyərəm, ilk dəfə sizin verilişdə. Biraz savanlar üçün mahnıdır. Bir, iki, üç, sağ, yanındayam. Usa-usa, qaça-qaça gələrəm. Mən sənin xəstənəm, dəriyəm. Bir, iki, üç, sağ, yanındayam. O, belə bir mahnı. Nə gözəl, onu da gözdürük bunu. Çox gözəl. Tam belə versiyasını. Hə, mən doğrudan çox gözəl bir mahnıdır. Özə kim qulaq açırsa deyir ki, bu xit mahnı olacaq inşallah. İnşallah. Və Çıxan Gölü də söz verirəm ki, gəlib sizin verişdiniz. Hələ sənin bu oxuduğun mahnı da hit mahnı olacaq inşallah. Məncə də. İndi bax onu demək istəyirdim. Bu toy üçün, əsl bilə toy üçün, toyda səslənən bir mahnıdır ki, əminəm ki, bir çox toylarda bunu istəyəcəklər. Və təbii ki, siz hər bir toyda iştirak edə bilməsiniz də, bir bizim digər ifaçılarımız olacaq. Məsələn, bax bu mahnını birdən oxudular sizdən icazəsiz. Bunu necəsə tənzimləmək olacaq mı, yoxsa... Kemal xanım, bizim də öz yanı var da, hansısa YouTube saytımız. Kimlərsə idarə eləyir. Bu mahnı elə bir ki, mən oxuyan kimi iki gündən sonra artıq ucaq orada nəfər deyirlər. Onlar artıq baxırlar da o işə. Bəli. Kimsə oxusa, o dəqiqə onlar məlumatlandırırlar. Orada başa düşdü. Məsələn, toylarda elə deyirəm. Toylarda oxusunlar, yox oxusunlar. Toyda yox, toyda mümkün deyil ki, kiminsə oxuduğu mahnı oxumayasın. Amma efirdə o düzgün deyil. Efirdə əgər sən oxumaq fikrin varsa, xoşun gəlibsə, sən təbii ki, müəllifdən icazə almalısan, onun razılığını almalısan. Mən məsəl üçün indiyənə qədər, valla indi bilirlər də, heç kimin mahnısını mən efirdə oxumamışam. Toy şənliyində istəyiblər, sifariş verirlər, məcbursan oxuyasın, amma efirdə qətiyyən. Heç kimin mahnısını mən oxumamışam, ancaq özümə aid olan mahnılar. Elə ən yaxşısı da odur ki, yəni... Sırf mahnı olsun, özünə məxsus olsun, özün onu oxuyasan, onunla yadlarda qalasan. Amma yoxsa kiminsə mahnısını götürüb efirdə oxumaq üçün, hə, mən bu mahnı... Onu məşhurlaşmaq. Onu olmaz, bəli. O da düzgündür. Yaxşı, Sevda xanım, bax, hər bir insan həyatda nə isə peşman olur da, hansısa bir hərəkətinə görə, hansısa bir hadisəyə görə mi deyim. Bax, siz ən çox nəyin peşmançılığını yaşamışsınız? Mən demərəm ki, nəyin peşmançılığını, amma peşmançılıqlarım çox olub həyatda. Bir kəlmə bunu deyə bilərəm. İşlə mi bağlı? Haqsızlıqla mı bağlıyorsun? İşlə də bağlı olub, yəni öz şəxsi həyatımla da bağlı olub. Yəni peşmançılıqlar çox çəkmişəm. Bir deyil, iki deyil hansını deyim sadalım, yəni deməyə... Bu insanlar içdən bilirəm ki, belə loru deyil də deyilsin, içdən adamı yiyir. Olmayıb mı buna nöqtəni qoyub və deyəsiz ki, əş, oldu da, yəni bu da bir vərəqli bir səhvəni. İstəmişəm, nöqtəni qoyuram, birim ki, bax burada nöqtəni qoydum. Amma ürəyimlə bacarmıram, o şey, Nüşabə demiş ki, ürəyimlə bacarmıram. Amma Sevdə xanımın bir xəsiyyəti var ki, heç vaxt ona bir üzə vermir.
baxırsan üzünə deyirsən ki, bu xanım belə maşallah, bundan da şən adam, nə bilim, deyib filan insan. Amma əslində elə deyil mi var? Əslində elə deyil. Mən çox bilirsən, həm hissiyatlı, həm həssas adamam. Mən, insan mənə bir balaca bir, nəsə negatif bir şey eləsə, yəni mənə aid. Mən onu tez hiss edirəm. Bəlkə özü hiss eləmədi ki, onu mənim üçün, məsəl üçün, mənə ötürüb onu. Mən hiss eləyirəm onu o dəqiqə. Çalışıram o insandan yavaş-yavaş sakitcə uzaqlaşam, sakit-sakit uzaqlaşam, hiç özü də bilmədən. Elə bir xüsusiyyət var məndə, nə bilim, amma ürəyim çox rəhimlidir mənim. Bax, buradan deyirəm ki, bunu belə eləyəcəm, qutardı, vəz salam, yox, qutardı da, bunu bu insanla, məsəl üçün, heç nə ona aid yəni, görməyəcəm, etməyəcəm, amma başarmıram. Ürəyimi elə tez ala bilirlər ki, hələ. Bürcünüz nədir? Xərçəng. Xərçəng. Xərçəngə aid olan şeylər özünüzə tapırsınız mı? Hamısı var məndə, var. Hamısı. Hamısı məndə var. Maraqlıdır. Bəli. Bəs Mübariz bəy, siz hansı bürcdənsiniz? Balıqlar. Balıqlar, ən çox sevdiyim. Xərçəngə yaxındır. Hə, bürclərdən biri, məhz kişilərdə. Balıqlar çünki çox belə sakit olurlar, çox təmkinli olurlar. Açdın ürəyim Allah. Səbirli olurlar. Yəni mənim qardaşım da balıq. Yəni ətrafımda bir çox balıqları tanıyıram ki, kişilər. Allah sağ olsun. Çünki hər dəfə deyirəm ki, ayda necə bunların təmkinlidir, necə bunların səbirləri var. Mən artıq istəyirəm bunlar, yox, bu belə yenə də bir cəhənnəm başsallar. Mən də eləyəm. Bu sizə çətin olmur mu həyatda? Yəni bu qədər çox. Amma qadınlar elə deyil. Qadınları elə deyil, hə? Qadınlar, mənim hə, böyük nəvəm balıqdır, balıq bürcündəndir, yəni balıq dedik ki, balıq bürcündəndir. Yəni səbirli deyil, açıq deyim. Əslində Kəmalə xanım, inanın ki, səbir həmişə hər şeyə güc gəlir. Mübariz bəy, növbəti ifa nə olacaq? Növbəti ifa qəşək bir sazman ifa eləmişəm. Yəni bu günlərimi inanın ki, yeni-yeni mahnılarla yeni gəlmişəm. Yeni mahnılarla bizi sevindirsiniz, buyurun. Bəli.
Verişimizin daha bir sponsoru Dr. Seyfəddin Klinikasıdır. Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfəddin Klinikasına həval edə bilərsiniz. Migren, zob, mastopatik düyünlər, qurd xəstəlikləri, artıq çəkik, qəbzlik, köp, revmatizm, oynaq ağrıları kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfəddin Klinikasındadır. Dr. Seyfəddin Klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfəddin Klinikası hər zaman sizin qayğınızda qalır. Azərbaycanın cənub mirvarisi Masallıda isti su sanatoriyası müştərilərini qarşılamaqdadır. Buz bulaqlar susuzluğunuzu yatıracaq. Təbii və müalicəvi isti su qaynaqları canınızı məlhəm, min bir dərdinizə çarə olacaq. Özünüzü təbiətin bu füsunkar gözəlliyinə tamarzı qoymayın. Hündür dağ zirvələri, əsrarəngiz təbiəti, yaşıl meşələri, yamacları sizin istirahətinizi unudulmaz edəcək. İsti su sanatoriyasında qonaqların qarşılanması və yerləşdirilməsi üçün bütün xidmətlərdən istifadə edə bilərsiniz. Necə deyərlər, cənnəti görmək istəyən Azərbaycana, Masallıya gəlsin. Ünvan, Masallı rayonu İsti su sanatoriyası və əlaqə nömrəsi 050-411-88-99, 050-359-30-83. Başka bir alem seçmedik. Ne?
başka bir alem seçmedik. Ne sen ne de ben. Yorulmadık sınavlardan. Ne sen ne de ben. Ayrılmadık rüyalardan. Sağ ol, iyi, sağ ol. Teşekkür ederim. Çok sağ olun. Güzel bir ifade mahnı da. Allah olsun, Allah olsun. Sağ olun. Kimin mahnısıydı Sevda? Mahnı sözleri benim canım, ciğerim, Hanım İsmail'in de sözleri. Ama musikisi Yunan musikisidir. Yani oradan götürüm. Onun üzerinde. Ben de yani bu hususiyet var. Hoşuma gelen bir mesela için ecnebi bir mahnı olanda ben onu okuyuram ama sözlerini bizim sözlerimizden. Ha, orijinal okumuşsun. Sözlerini orijinal da okuyuram ama o orijinalı efir için yok. Özüme göre hele böyle. Aydındım. Yaxşı, bəs Sevda xanım, maraqlıdır ki, bilirik ki, hər dəfə deyirlər ki, məsələn, daha çox deyirlər ki, bu sənətlə də bağlı, ki, bu sənətin çox çətinliyi var. Hər çət, mən həmişə deyim ki, hər bir sənətin öz çətinliyi var. Hər sənətin. Və həmişə də bunu vurgulamışıq ki, hətta belə bir polemika gedirdi ki, ən belə çətin sənət hansıdır. Yəni, bunu sübut elədi ki, ən çətin sənət elə həkimlik sənətidir ki, insan həyatı ondan asılıdır. Yəni, bəli. Xəbər verir. Amma ümumiyyətlə deyim ki, bax, qadın üçün bu sənətin ən böyük çətinliyi nədir? Ən böyük çətinliyi, vallahi onu çox deyir pillələri. Bu sənət doğrudan ağır sənətdir, çətin sənətdir. Bu sənətdə geri özünü pis, necə deyim, pis insanlardan qoruyasan. Var da hər bir sənətdə olduğu kimi. O mümkün deyildi. Yəni bilirsiniz, həyatımızda bu yani, insanlar çıxmalıdır. Yəni bacarıb qoruyasan. Bax, o elə çətindir. Mən məsəl üçün özümü belə tərif üçün deyim. Mən özümü hər zaman çalışmışam ki, lazım olmayan insanlardan uzaq olum, qoruyum. Məsəl üçün, biraz inciməsin məndən sənət adamları. Mən sənət adamları ilə heç kəslə dostluq eləmirəm. Uzağım. Yəni, salam, sağ ol. Xeyr işlərində, Allah, məsəl üçün, pis işlər gətirməsin onlara. Amin. Xeyr işlərində, məsəl üçün, həmişə gedirəm, gəlirəm, belə ünsiyyətimiz olur. Amma sırt dostluğum mən... Yəni, kiminsə evinə gedim, gəlim, kiminəsə yaxın dostluq eləyim. Mənim evimə kimsə, heç kəs, heç kəs uzaqam. Elə kimlə qaçmaq istəyirsənsə, bu şov aləmindən qaçmaq. Ay, sağ ol. Mənim, məsəl üçün, dostlarım, mənim yaxın rəfiqələrim tamam başqa sahədədir. Ən çox həkimlərdir. Həkim dostlarım çoxdur. Həkim xanımlar, yəni bəylərimiz, yəni dostlarım var, yaxşı dostlarım var. Yəni, hər bir zaman bir yerdə biz, məsəl üçün, yığışırıq da, otururuq da. Mənim çox gözəl, yaxın bir rəfiqəm var. O adını çəkəcəyəm, sən də tanıyırsan, Gültəkin xanımdır. Yeganə mən, xanımdır ki, mən onu ilə illərdir yaxın dostluq edirəm. O hansı sahədəndir? O başqa sahədədir. O Səadət Sarayında işləyir. Yəni, Zaks işinə baxır da. Hə, bax belə. Ona görə də bu sənətdə gerək biraz ayıq olasan, bu sənətdə gerək biraz... yani özü her yere atmayasan. necə deyim, mən çox deyir sözümü istəyirəm. Onu efirdə deyə bilmirəm. Yani. Yaxşı, bəs Mübariz müəllim, sizin nə kimi çətinlikləriniz olur? Bax, bu iş sizi hansı hallarda yorur? Məndə valla, Kemalə xanım, heç bir çətinlik görmürəm. Görmürsünüz? Yox. Çətinlik odur ki, məsəl üçün, gedirik rayonlara, toylara. Orada həm sazı ifa elə, həmi yorul, oradan da çıx gecə saat. Sən işin laf çətindir. Elə olur ki, bizi biraz da gecikdirirlər, sən Allah biraz da otur, toy hələ qutarmayıb, bir də görsən, səni bir də bıraxırlar. Bir də də çıxanda o rayondan başqaya maşın sürmək, bax, mənim bir dənə çətinliyim odur, bəli. Hə, adamı yuxu tutur, o adamı yuxu tutur, yorulur, bəli, adam. İnan Allah. Bir olsun, maşın xarab olsa, qalacaqsa köməksiz. Hə, qaldın orada, bəli. Çətinliyi odur, amma belə ki, məsəl üçün, bu xalqımıza canım qurban. Xalqın sevgisini o toya girəndə özündəki görürsən, özün-özündə da hiss edirsən ki, bu sənsən görəsən. O bəs edir, o yol onun da. Siz gecə gəlməyin, yola çıxmayın. Qalın orada, səhər tezdən gəlin. Nə olar ki? Hər yerdə qala bilmirəm. Son zamanlar elə edirəm. Amma yəni bunu qoyduq kənara. Bəs mən əminəm ki, necə ki ifaçılar arasında, müğənnilər arasında, hətta yəni bilirəm ki, saz ifaçılar arasında da bir rəqabət vardı. Orada da bir şey var ki, məsəl üçün, rəqabətsiz olmaz ki, rəqabət. Hansı bir problemi yaratmağa çalışırlar. Yo, mən, o mənə çatmır bir sizin nəyə görə ki, Malak Hanım. Çünki mən neçə illərdir ki, artıq 20 ilə yaxındır ki, efirlərdə mən deyirəm ki, sazı belə qaldırıram, belə yuxarı deyirəm, oğul istəyirəm, çıxın qabağıma. Ona görə mən hansı toya girəndə,
konstruya girəndə saçılanlar ki məni gördülər, biri qabına salır, yığışdırmaq istəyir. Biri aradan çıxmaq istəyir ki, ya qardaş, vallahi məsə salın deyir, belə-belə çağırırlar məni. Yani bunları görəndə həqiqətən də deyirəm yox, sağ olsun ki, yəni rəqabət olar, yəni, amma sağlam rəqabət. Sağlam rəqabət. Yəni bəxtlilik olmasın. O ki, mənə hörmət qoyur, onun özü mənim üçün bəs edir. Belələri də var. Biraz efirə çıxanda özünü yekələmək, özünü tərifləmək, ay mən bu ya, mən beləyəm. Mən də artıq fikir vermirəm elə şeylərə. Fikir vermə. Sən öz işinlə məşğul ol. Çünki bir dəfə rəhmətlik, Allah rəhmət eləsin bütün o dünyasını dəyişmiş sənətkarlarımıza. Rəmiş mənə bir gözəl söz dedi, kitara ifadəsin. Dedi mübariz dedi. Mən sən dedi o qədər xətirini çox istəyirəm dedi. Həmişə deyir yaxşının dalınca danışarlar, yaxşı sənətkar. Deyir heç vaxt deyir onlara fikir vermə. Vaxt var idi Kəmara xan məni topa tüfəngə qoymuşdular Allahın dostu saç salanlar. Amma indi bacarmırlar. Amma indi bacarmır. Gəlsin bir ifa sizdən. Gəlsin. Gözəl bir mahnı.
Verişimizin daha bir sponsoru Dr. Seyfəddin Klinikasıdır. Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfəddin Klinikasına həvalə edə bilərsiniz. Miqren, zob, mastopatik düyünlər, qurd xəstəlikləri, artıq çəkik, qəbzlik, köp, revmatizm, oynaq ağrılar kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfəddin Klinikasındadır. Dr. Seyfəddin Klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfəddin Klinikası hər zaman sizin qayğınızda qalır. Florens Tibb Mərkəzinin baş həkimi doktor ginekoloq Arzu Məhərəmova bütün şəhid ailələrinə təmənnasız xidmət göstərir. Bölgələrdən gələn pasientlərə androloq müayinəsi də təmənnasızdır. Əlavə olaraq, bölgələrdən gələn pasientlərin otel xərcləri də Florens Tibb Mərkəzi tərəfindən ödənilir. Əlaqə nömrəsi 055-866-8444. Thank you.
Öyle mənə söylədi Sevda xanım. İndi söylüyün görə bunun söz və musiqisi kim aiddir? Bunun sözləri Rəşad Kəsəmənlinindir. Bizim yadigarımız Nusrət Kəsəmənlinin evladı. O da gözəl sözlər yazır. Musiqisi Vüsalə xanımındır. Gözəl dalınıb. Bəli. Və Sevda xanım, bax, yəqin ki, toylarda elə olur ki, düşürüz ki, orada gənc müğənnilər daha çox olur indi. Sizə hansı rahatdır? Məsələn, bax, bu gənc ifaçıların ortamında olmaq, oxumaq, yoxsa öz yaşlılarınız üçün həm belə deyə də, təcrübə baxımından ki, artıq bunlar müəyyən bir yerə çatıblar mı deyim? Mənim üçün hər ikisi önəmlidir. Hər ikisi, yəni ki, mən rahat oluram hər ikisi. Yəni, bizim yəni, dövrün müğənniləri, gənclərlə. Bilirsiniz, sadəcə onda mən narahatçılıq hiss edir. Narahatçılıq da demək olmaz. Mən dəfələrlə bunu demişəm. İndiki gənc müğənnilərin əksəriyyəti, hamısı yox, əksəriyyəti. Özlərini bir-iki dəfə reklam olunan kimi çox belə yuxarılarda hiss edirlər. Çox yuxarılarda. Mübariz də mənim. Bunu bizə siz yox, bir çox ifaçılar deyil. Yəni, gəlib görür ki, məsəl üçün, hansı bir, heç mən özümü demirəm, hansısa bir karifi müğənnimiz oturub, yanından belə keçir, belə nazlana-nazlana ki, güya bu indi buna gəlib salamlaşacaq. Sən salamlaşmırsansa, sən əgər, məsəl görüşmürsənsə, o sənin qabiliyyətsizliyindir. Amma mən dəfələrlə bizim çox belə gözəl, yaşlı nəslimizin müğənnilərin, xalq artistlərimiz, əməkdar artistlərimiz. Mən rastlaşmışam, mən qalxana qədər onlar qalxıb gəliblər, mən xəcalət çəkmişəm. İnanın ki, çox xəcalət çəkmişəm ki, yəni mən onun yanında kiməm ki, belə baxanda. İndi mən də 45 ildir sənətdəyim, söhbət ondan gedim. Amma məndən də yuxarıda, məsələn, sənətdə olan qarifeylərimiz mənim üstümə gələndə, onlardan birini elə deyim sizə, heç bu açıq deyim. Nisa xanım qasım bu, mənim canım ciyərim. Uzaqdan məni görəndə, o cürə müğənni, o cürə sənətkar. Flora xanım Kərimova. Gələr Sevuçka, Sevuçka, elə bil ki, nə bilim. Adam utanır özünü. Sizcə bu ailə tərbiyəsində irəli gəlir, yoxsa zamanədir? Yox, yox. O insanın özü içində. Mən deyərdim ailə tərbiyəsində. Ailə tərbiyəsində. Əlbəttə ki, o insanın içində olmalıdır. O elə görür, o elə başa düşür. Amma elə də gənclərimiz var ki... Sizcə bizim bu gənclərimizə ailədə demirlər ki, bəs böyük görəndə salam ver, məsələn... Axı, onların qabiliyyəti odur da. Ona deməklə, deyir, quyuya su tökməklə quyu dolmaz ki, amma elələri də var, gənclər çoxdur. Gələn kimi görüşürlər, elə yaxşı, məsəl üçün, görüşürlər. Tez deyilər ki, hə, Sevda xanım, sizə söz verir, belə-elə. Özləri hələ bir xəcalət çəkirlər, belə sıxılırlar görəndə. Bax, o adama xoş gəlir ki, yəni ki, hörmət eləyirlər. Bəs yaxşı, Mübariz bəy, bəs sizin bəyənmədiyiniz mi deyim, ya sevmədiyiniz bir aşıq ifaçı ilə bir məclisdə olanda mı, toyda mı olanda mı? Hansı bir kriteriyalarınız və yaxud etirazlarınız olur mu? Elə bir yaralı yerimə toxundum ki, mən o qədər həvəslə girirəm ki, yəni, məsəl üçün, hansısa bir şadlıq sarayına. İnanın ki, o ifasını görəndə bütün əlim, ayağım elə bir ki, o dəqiqədə sınır düşür yanıma ki, və bu niyə burada? Var beləsi. Hə, da var beləsi. Beləsi də var, bəli. Növbəti bir ifa sizin işitmək istəyərdik. Buyurun. Gəlsin.
Verişimizin daha bir sponsoru Dr. Seyfettin Klinikasıdır. Klinika Həzi Aslanov metrosunun çıxışında yerləşir. Saçdan dırnağa kimi bütün təbii üsullarla müalicənizi Dr. Seyfettin Klinikasına həval edə bilərsiniz. Migren, zob, mastopatik düyünlər, qurd xəstəlikləri, artıq çəki, qəbzlik, köp, revmatizm, oynaq ağrıları kimi xəstəliklərin tək çarəsi və təbii üsullarla müalicəsi yalnız Dr. Seyfettin Klinikasındadır. Dr. Seyfettin Klinikasına müraciət edin və tez bir zamanda sağlamlığınıza qovuşun. Dr. Seyfettin Klinikası hər zaman sizin qayğınızına qalır. Sizə Globus xaricdə təhsil şirkətindən danışmaq istəyirəm. Valideynlərə tövsiyə edirəm ki, diqqətlə qulaq asınlar. Çünki övladlarınızın təhsili üçün düşündüyünüz, xəyalını qurduğunuz bütün imkanlar məhz Globus xaricdə təhsil mərkəzində var. Globus xaricdə təhsil mərkəzi 2016-cı ildən bugünə qədər yüzlərlə abituriyentin tələbə olmaq arzusunu həyata keçirib. Qəbul imtihanlarında uğursuz nəticə əldə etmiş tələbələr heç də üzülməsinlər. Globus xaricdə təhsil mərkəzinə müraciət etsinlər və dünyanın ən məşhur ölkələrində, Türkiyədə, Polşada, Gürcüstanda, Ukraynada, Rusiyada həm dövlət, həm də özəl universitetlərində təhsil almaq imkanı qazanacaqlar. İllik təhsil haqqı 400 min manat arası dəyişir, alınan diplomlar ölkəmizdə tanınır. Bundan başqa, tələbə qəbul olunduğu zaman gedəcəyi ölkədə də elə Globus xarici təhsil şirkəti olaraq onlara köməklik göstərir. Bu şirkət təkcə paytaxtımızda deyil, bölgələrdə də fəaliyyət göstərir və heç bir xidmət haqqı tələb olunmadan sənədlərlə birlikdə Globus xaricdə təhsil şirkətinin ofisinə yaxınlaşaraq qeydiyyatdan da keçə bilərsiniz. Tək bir attestatla arzularınızı gerçəkləşdirə bilərsiniz. Hörmətli abituriyentlər, Globus xaricdə təhsil mərkəzi sizin yolunuzu gözləyir.
Teşekkür ederim. Çok sağ olun. Eyvah, geçek. Doğrudan da geçek. Ve Mahnı'nın elbette ki hemşe olduğu kimi söz ve musikisi. Bunu hamı bilir. Nihamettin Meryem. Bunu bilmeyen var yani. Belli olur ki müğayyirlerimiz mesela için deyirler ki siz soruşmursunuz bizden hiç o mahnılarını veyahut ifaçılar kim ki bu mahnını artık yaradıb onlar deyirler ki gedirlər ifaçılar oxuyurlar bizim mahnılarımızı ama heç vaxtı bir yerde bir qeyd eləmirlər bunu. Təbii ki o düzgün deyil. Bilmiyorum hansı verilişdə ama biz öz verilişimizdə həmişə soruşuruq ki. Bəli demək lazımdır çünki əziyyət çəkən əslində onlar deyil. Biz onu ifa eləmişik, işıqlandırmışıq ama en büyük əziyyət onlara düşür. Ama böyle bir polemika da yaranır da. Mesela ifaçılar bəzən deyir ki, biz buna pul vermişik, oxumuşuq. Mən niyə onun adını çəkmə məcburiyyətində deyiləm yani. Belə bir şey de olur ama düşünürüm ki, yok, bu da hardasa yok, düzgün değil. Şey, en azından burada değil. Zəhmət var. Vermişsən, vermişsən de pulda. Özün üçün vermişsən de. İstəmişsən ki, o mahnıyla reklam eləyəsən özü. Yani sənə yox, mesela başkasını da verə bilərdi, bəli, sata bilərdi. Yaxşı bilə, adıyla deyə bu mahnı. Hə, ama en azından sənin qismət olsa ve sən bu mahnı tanımışsansa. Sən de bu mahnıyla gedirsən, o mahnıyla sən pul kazanırsan, düzdür. Onu hesablamırsan sen. Düzdür. Ama bence Mübariz Bey'in kulağı sırtı ki, en yaxşısını özüm verirəm. Özüm yazırım, özüm okuyorum. Heç kimden aslı değilim. Ha valla. Onun da çok üstünlüğünler var burada. Elbette. Ben inanın ki, Kemal Hem maddi tarafından böyle baxaq yo, da yok. Özü yazsa da ama bax, onun aranjmanı da var. Onu bilmirəm de. Bax, ay Allah, mənə. Nesə deyirdiniz, toy, inan mənə. Toyda həmi aparıcı, həmi sazlanı. Həmi oxumaqla. İki birində. İki birində. Elə yola verim. Deviyyəsini əməlcə qabağa salırsınız. Elə yola verim ki, Sevda xanım yəqin ki görür. Görmüşəm, əlbəttə görmüşəm. Hansı da müğənni olursa deyirəsən, gül kimi deyir oxuyursan. Niyə deyir? Ne edir başqa bir müğənni? Deyir, arada deyir, sazı qoy, keç oxumağa deyir. Həm də gəlib toy yəsinə deyirlər ki, neynirsən deyir bura müğənni gəlib. Ona əlavə pul verir bilə, mübariz yola verir də. Elə baxanda məntiq var da bunda da. Bütün məsəl üçün əziyyət çəkir, oxuyur. Kimsə gəlir indi. Universalın da Kemal. Panoramasını qoyur bir 10 dəqiqə, 15 dəqiqə oxuyur, çıxır gedir. Külli miqdarda da pulunu alır gedir. Əziyyəti bu çəkir. Elə Sevda xanım, mənim bu yaxınlarda bir toyda mənim yanımda bir tanımış müğənnidir, xanım müğənni. İnanın ki toy yəsi az qalmışdı. Mən olmasaydım öldürəcəydi onu. Deyir, gəlib yanında durub deyir ki, ay xanım, mən sənə bu qədər pul verirəm. Niye deyir fonograma, özde fonograma, dəfələrlə qulaq asım, kəm gözəl səsiniz var, gözəl oxuyur. Yine hələ də fonogramla oxuyanlar var. Yox, fonogram bilirsiniz harada, hansı hallarda oxumaq olar. Məsəl üçün, belki sən onu aranjman elətdirmişsən, orada başqa-başqa alətlər var. Onda yani, belə, siz mənə yaxşı bilərsə, belə minusovka deyilən şey var da, minusovkanı gətirsən, qoysan orada özünü oxuyursan. Ay, sonu, da onu da eləmək olar, amma bəzən elə olur ki, məsəl üçün, görürsən ki, alətlərlə sən o musiqini oxuyub, yəni başa verə bilməyəcəksən, istədiyin kimi alınmayacaq. Bir dənə fonogram oxuya bilərsən. Ama bütün toyu sen fonogram ile okumak ya da yarım saat gelmişsen, yaxşı pul danışmışsan, bir saat çağırırlar. Tabii ki sen orada bu yarım saatin içinizde 5 manısını okuyacaksınız, onun birini haradasa fonogram olabilir düşünürüm. Ama artık evliyası pul verirse canlı ifa istiyor. Canlı. Söz içmişken ben bir sözü yadılaşım deyim. İlk defa da sizi verişte diyeceğim. Tanınmış, çok tanınmış bir məşhur müğənnidir. Deyir sadın da deyir. Her gün de yığarım diyorlar. İnanın ki iki günden bir bakıram ki toylardadır. Aha. Ha, bunun aparatur şeyi var Sevda Hanım. Öz qohumudur. Aparatur işten dedim ki ben de dayanmışam bakıram. Dedim ki bu her gün maşallah da toy oxuyur. Bu toyları nətər çatdırır, nətər o boğazda. Səs yorulur. Ha, yorulur. Deyirəm mənim əlimin altındadır. Sən elə bilirsən bunu canlı oxuyur. Elə yazdırıb ki səsini. Her bir insan kimsə olsa elə bilim, elə həyatı boyu bilməz ki, burdan seçilmir. Seçilmir. Eyni səslə Allah and olsun. Eyni də mahnılar gedir. Oynayanlar da baş qarışıbdı hamı öz aləmində. Yəni oxumur amma hələ səsi bütün toyu, bütün toyu. Nə qədər oxuyursa hamısı fana qıramadı. İnanın ki orada bax, yəni bilinmir. Baxmasanız həyatı boyu bilmərsiniz. Elə şeylər də var. Elə şeylər. Doğrudan da. Mən onu şahid oldum. Sən heç amatı ayıltmadan ay mübariz. Bilməyən ki biləcək bunları. İnan ki məhdər qaldım. Bu özü də bir riskdir da, amma kimsə başa çıxan olar orada, başa düşər ki, sən ola bilər ki panorama kəsildi. Nəsə bax,
Məsələn, olur da belə ki, fonoqrama kəsildi. İndi kəsildi, niyəsən? Ha, nəyin edəcəksən? Yan baxacaqsən. Mən görmüşəm. Mən elə yəni bax belə bir şeylər də ola bilər axı. Bu doğrudan öz mahnısını oxuyan olub, gənc müğənnilərdən olub. İndi artıq tanınır. Yəni gənc olsa öz mahnısını, fonoqramasını qoyub, mahnı kəsildi. Yanıb baxır, oxuya bilmir canlı. Davam edə bilmir. Davam edə bilmir. Ya da yadından çıxır. Yadından çıxıb aysa, o qədər ki, əzbər fonoqram. Bax, riskdən danışmışkən, Sevda xanım, siz necə risk edənlərdənsinizmi? Və sizcə bu sənətdə risk etmək olar, lazımdırmı? Sənətdə risk lazımdır, mütləq. Risk eləməsən, heç nə əldə eləyə bilməzsən sən. Sən otur qırağdan, kənardan, bax, birdən oldu, birdən olmadı. Elə də olmur axı. Risk eləyəsən ki, nəyəsə əldə eləyə biləsən. Sizin sualınıza bir cavab verim. Mənim tanıdığım müğənni var. Deyirdi ki, mübariz deyirdi. Evdə aboylar üstümə gəlirdi. Qobub düşürdü də. Amma mən deyir, çalışırdım ki, bahalı maşınlarda gedim toylara. Hər dəfə belə sual olanda o yadıma. Risk edirdim, bəli. Bahalı kreditə girib alırdım. Risk edirdim. Mən də tanıdığım bir neçə belə müğənni var. Kişi müğənnilər kim? Elə də kişi mi? Alsa yaxşı deyə, o rendekard nədir, gedib oradan kirayə də götürənlər olur. Görmüşəm, mən onları da görmüşəm, eşitmişəm. Əsas odur ki, nəyiniz var, olur, onu ona görə tanıyırlar. İnsanı ona görə tanıyırlarsa hiç tanımasınlar. Sevda xanım, mənim bir qızıl satan dostum var. Getdim onun yanına, özü bax saat alırdım. Dedi, sizin bu saz aləmində bir dənə insan var. Gəlir məndən həftədə. Belə bir bu həftəni götürür, gələn həftəni gətirir, verir də, deyir, prakata. Bu deməyənəcə mən onunla toyda görüşəndə bu özünü belə reklam edirdi. Burasını asırdı ki, yəni, sev görürsün. Əslində, mən haradasa, onları da qınamıram. Gəlin, düzgün etiraf elə ki, bax, bu izləyicilərdir, tamaşaçılardır, yəni sosial şəbəkələrdə də özüm bunun şahidi oluram ki, diqqət yetirirlər də hər şey. Mən özümdə də görürüm, nəsə paylaşanda deyilər, aflan şey mübarək. Belə baxıram ki, yəni bu qədər diqqəti, o qədər, yəni bunu skrin etmək lazımdır, qabağa çəkib onu görmək lazımdır ki, bunu diqqət yetirsinlər. Haradasa onlar da başa düşmək olur. Amma nə isə, çalışaq özümüz kimi olaq. Əlbəttə. Təşəkkür edirəm sizə. Çox sağ olun, çox xoş oldu sizinlə söhbət etmək. Çox sağ olun. Biz sizə təşəkkür edirik ki, bizi dəvət elədiniz. Çox sağ olun ki, dəvətinizi qəbul elədiniz. Gözəl bir aparıcılıq eləyirsiniz, buna söz yoxdur, hər şey göz qabağındadır. Bizə də xoş oldu. Neçə vaxtı görmürdüm mübarizəyi. Burada gördük. Sağ olun. Biz ifaçıları görüşdürən bir məkanıq. Təşəkkür edirəm bir daha. Və əziz tamaşaçılarımız sizinlə sağlaşıram. Yenidən görüşərik inşallah. Özünüzdən müğayət olun. Və verilişimizin sonunda əlbəttə ki, Mübariz bəyin ifası ilə bitiririk. Buyurun Mübariz bəy.
Geyimi gördü, təşəkkürüm olacaq. Merbi Butik, rəngarəng yay geyimləri artıq Merbi Butikdədir. Əziz xanımlarımız, gedin, baxın, mağaza çox böyükdür və seçim də böyükdür. Və yeni kolleksiyayla yanaşı, köhnə kolleksiyada endirimlər var, 50%-dək endirimlər var ki, elə bu fürsətdən yararlanmağa tələsin.